Fövqəladə Hallar Nazirliyi tərəfindən Bakı şəhərinin Qaradağ rayonunda yerləşən Sədarət Ticarət Mərkəzində baş vermiş yanğınla mübarizə tədbirləri davam etdirilir. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Fövqəladə Hallar Nazirinin müavini General-Leytenant İtibar Mirzəyev hazırda hadisə yerindədir. Sədarət Ticarət Mərkəzində baş verən yanğınla əlaqədar polis və adiyyatlı dövlət qurumlarının əməkdaşları hadisə yerinə cəlb edilib. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi polis mayoru İrşad Hacıyev məlumat verib. Təhlükəsizlik tədbirləri görülür, ziyanın miqyasını azaltmaq üçün tədbirlər görülür, bu məqsədlə əraziyə əlavə canlı qüvvə çıxarılıb. On dördüncü sıradan başlayıp değiller. Thank you.